Dünyanın ən bahalıları. Ən bahalı gənc futbolçu Lopez öz bədənini 1 milyard avroya sığortalayıb. Ən bahalı siqaret reza Zoya 200 manlıq bu siqaret bir qutusu ortalama 24.75 avroya satılır. Hərgəncə də sapılır. Ən bahalı şirkət General Electric Amerika şirkətinin dəyəri 30 ...tam tam 8 milyar dolardı. Dünyanın en bahalı kartofu La Fransa'da becerilen bu kartof cinsinin bir çoğusu ben 500 avroya satılır. En bahalı kitap Su Dünya ve Joy Leonardo da Vinci'nin kitabı. Vilcins 24 milyon avroya bu kitabı alıp... Coca-Cola şirkətinin Coca-Cola marka dəyəri 68.9 milyard dollardır. Bu şirkətin ümumi dəyəri 160-a -də bərabərdir. Ən bahalı qəhvə kopi lu var. Sumatra adasında bəzədilən bu qəhvənin 125 qramı 75 dollar satılır. Ən bahalı otel Burj Al Arab, Birləşmiş Ərəb Əmirliklərinə, Fətahat Dubaydakı otelin ən ucuz otağının bir gecəlik 770 avrodur. Yo, the stade de France, Paris, Parisdakı bu stadion inşaat məcəllə 260 milyon avroya lazım olub. Və ən bahalı deyim, astronomik